Salam, hər vaxtınız xeyir olsun. Sabuncu rayon Zabrat qəsəbəsində 148 nömrəli marşrut yolunda 71 nömrəli məktəbə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonradaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,3 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Kürsülü və cütdaşdır. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışdır. Məktəbə və bağçaya yaxın məsafədə yerləşir. Evin kombisi quraşdırılıb, hal-hazırda işləşdir. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Daxil olaq evə. Evdə hal-hazırda tamamlama işləri gedir. Divar kağızları da vurulub, təhvil veriləcək. Solda bir otaq. Sağda mətbəx. Digər bir otaq. Və sonuncu otaq. Dəhlizin sonunda isə sanuz yerləşir. Aksesuarları quraşdırılıb hazırdır. Mən ilanı təkrarən yeniləyim. Sabuncu rayon Zabrat qəsəbəsində 148 nömrəli marşrut yolunda 71 nömrəli məktəbə yaxın məsafədə 1,3 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. İstilik sistemi kombidir, kanalizasiya sistemi mərkəzidir, kürsülü və cütdaşdır. Sənəd bələdiyyə sənədidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər ilanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.